Akşamınız hayır olsun aziz dostlar. Hoş gördük her birinizi. Halkla bir arada programının xüsusi buraxılışıyla sizin karşınızdayız. Hörmətli izleyiciler, bildiğiniz kimi dünən Kanal 13'ün əməkdaşı, jurnalist Əvəz Hafizlinin qətl hadisəsi baş vermişdi. O, şəxsi münasibətlər zəminində Əmisoğlu tərəfindən başı kəsilərək qətlə yetirilmişdi. Dünən bir çox hadisələr baş verdi. Jurnalistin, bir insanın başına gətirilməyəcəyi bir hadisələr yaşandı. Bu hadisələrin birbaşa hadisələrdə iştirak etmiş, birbaşa şahid olmuş bizim digər jurnalist həmkarımız, Kanal 13-ün əməkdaşı Teymur Kərim iştirak etdi. Teymur bəy indi studiyamızdadır. Teymur bəy, xoş gördük sizi. Hoş gördük. Tamaşaçılara da salamlayıram. Deməli, dünənki hadisə ilə bağlı danışacağım yəqin ki. Bəli, dünənki hadisə ilə bağlı. Teymur bəy, mən ilk öncə istəyərdim ki, tamaşaçılarımızdan da bir çox məqamlar qaranlıqdır və ictimaiyyətə də məlumat vermək lazımdır ki, nə baş vermişdi. Ona görə də ilk sualım belə olacaq ki, siz necə xəbər tutdunuz hadisədən və nə cür oldu ki, hadisə baş verən yerə getdiniz? Deməli, dünənlərin axşam saatlarıydı. Biz Tofiq Yaqublunun məhkəmə prosesini işıqlandırmaq üçün getmişdik. Orada çəkiliş apardıq. Ondan sonra həmkarlarımızdan biri Zabratda qalır, elə mən də Sabunçuda qalıram. Evə tərəf yön almağa başladıq. Nərimanov metrosunun yaxınlığına çatanda, yəni o ərazidən, Heydər Əliyev prospektindən keçərkən digər həmkar jurnalistlərdən biri Gülnaz Qəmbərli mənə telefon açdı ki, bəs xəbərim varmı? Əvəzə telefonuna zəng çatmır. Deyirlər ki, eşitdiyimə görə deyirlər ki, Əvəzi öldürüblər. Mən də dedim, mənə danışırsan, yəni belə şeyim olar. Əvəz həmişə bəzən görsə telefonuna zəng çatmır. Biraz şıltaq adam idi. Yəni, ardıca 2-3 aydır biz bir yerdə, 2019-cu ilin noyabrın tam 23-ündən bəri bir yerdə çalışırıq. Düzdür, zaman zaman problemlər yaşamışıq. Yəni onun biraz bax bu cür telefonları söndürməyindən bağlı, telefonlara vaxtında cavab verməməyindən bağlı, məsələn göndərdiyim yerə zamanında getməməyindən bağlı və yaxud da getməməyindən bağlı. Yəni mən də elə bildim ki, yəni bu belə baş verən hadisələr elə bax bu fonda olan hadisələrdən biridir. Telefona zəng çatmır. Ehtimal, sadəcə ehtimal kimi başa düşdüm. Sonra biraz yolla hərəkət edərkən jurnalist yoldaşlarından digəri prokurorun rəsmi səhifəsindən gördü ki, həqiqətən belə bir hadisə baş verib. Artıq Daxili İşlər Nazirliyi və Baş Prokurorluq belə bir bəyanat yaymışdı. Artıq biz Sabunçu ərazisinə daxil olmuşduq. Əvəz mənlə uzun müddət çalışdığına görə və elə qeyd elədim ki, biraz yəni zamanında vaxtında dura bilmirdi, işə gəlmirdi. İndi onun da səbəblərini izah edəcəm. Nəyə görə zamanında dura bilmirdi, nəyə görə zamanında işə gələ bilmirdi. Onun evinin yerini mən bilirdim. Elə və həm də mənim yaşadığım əraziyə çox yaxın bir yerdə yaşayır. Belə deyək, hava xəttindən 1,5 km, belə yolla 2 km, 2,5 km məsafədə yerləşir onun yaşadığı yer Balaxanı qəsəbəsində. Və mən jurnalist yoldaşlarla, Nuranə xanım və eləcə də Günel xanımla bir yerdə həmən yerə hərəkət etdik. Elə onların belə deyək, küçəsinin tinə çatanda gördüm ki, polis avtomobili mən tərəfə gəlir. Onu saxlatdım, soruşdum ki, Əvəz Hafizli qətlə yetirilib, belə bir informasiya varmı sizdə? Dedi, elə biz oradan gəlirik, bəli, qətlə yetirilib, öz əmisoğlu tərəfindən soruşdum ki, tutulub mu? Dedi, hə, tutulubdur. Tutulub deyəndə özü gəlib təslim olub, əmisoğlunun özü təslim olubdur. Və ondan sonra tam evlərinə tərəf yönəldim. Biz çatdıq həmən əraziyə. Bizi mülki polis əməkdaşları idi, indi bilmirəm, bəlkə prokurorluğun əməkdaşları idi və yaxud da məhkəmə tibbi ekspertiziyasının mı əməkdaşları idi, bunları deyə bilmərəm, qarşıladılar və bizi əraziyə buraxmadılar, yəni onların qapısının ağzına buraxmadılar. O zamana kimi orada polislərdən digəri içəridən qayıtdı ki, kömək lazımdır bunun belə deyək də, nəşini morqa göndərməyə. Bilmirəm, orada indi mülki şəxsli adamlar idi. Hər halda dövlət orqanının əməkdaşları idi. Və həm də qonşuları da var idi. Bəzi qonşular da orada yığışmışdı. Oradan Sizə qayıtdılar bildirdilər indi. ki, morga aparmaq lazımdır. Yox, mənə bildirmədilər. Yəni içərdəki polis əməkdaşı mayor idi. O bildirdi Aha. ki,
Bunun artık bizim prosedürler yekunlaşıp şeklini çaymışı falan her bir belə deyək, detallı işler görülübdür. Bunu indi nəşri götürüp avtomobile yükleyip belə deyək, aparmak lazımdır morga. Ve elə avtomobil de Gazel markalı yük avtomobili de kapının ağzındaydı. Ve orada bir nəfər qayıtdı dediğini bilmirəm kimdi açığı. Hansı dövlət orqanının əməkdaşıydı və yaxud da bir kim idisə qayıtdı dedi ki, o mundara mən əlimi vuranmaram. Belə bir ifadə işlətdi. Və mən dərhal reaksiya verdim ki, mən onunla işləmişəm. Siz ona niyə mundar deyirsiniz? Mən gəlib kömək eləyərəm. Mən götürərəm onun nəşini. Və sizə kömək eləyə bilərəm. Bunlar mənim telefonumu əlimdən aldılar. Və telefonu alandan sonra mən içəri daxil oldum. Telefonu alıb verdilər digər jurnalist yoldaşa. Və mən içəri daxil oldum. İçəri daxil olanda gördüm ki, yəni o belə deyək, situasiya hələ də sözün açığı deyim, yəni Ne gördünüz? tamaşaçılardan biri İçeri iş daxil olanda, yani bilirəm sizin için ağırdır, ama senin halde ışıklandırmalıyız bu meseleleri. Ne gördünüz iş daxil olanda içeri? filan. Belə deyək, həyata daxil oldum mən. İnanın ki hələ də o belə deyək, fon mənim gözümün önündən getmir. Hətta belə deyək, 3 il bundan öncə yaşadığım bir depressiya hadisə ki olmuşdu. Tamaşaçılar da bilir, müəyyən belə deyək, ictimai siyasi xadimlər də bilir. O sanki o yaşadığım illər, yaşadığım zaman təkrar olunur kimi artıq gəlir mənə. Bəyək belə çalışdım ki biraz gecə dünən yuxusuz qalmışıq uşaqlarla. Əvəzgilin evinin qarşısındaydıq. Elə çalışdım ki, 1-2 saat heç olmasa yata bilim, çünki gözlərim falan ağrıyırdı. O 2 saat ərzində mən 4 dəfə artıq yuxudan oyanmaq məcburiyyətində qaldım. Qeyri-ixtiyari şəkildə. Gözümün önünə o fonlar gəlir artıq. Girəndə gördüm ki, Əvəz Hafizinin nəşi yerdədir, tam etin üstündə, yəni həyətlərində. Uzanmış üzü belə deyək də qarın hissəsinə uzanmış, başı isə bax bu şəkildə yerdədir. Bu orta işarət barmağı ağzında, sol əli isə belə deyək yanındadır, belə bu şəkildə. Və ərazinin isə demək olar ki təmiz qan olduğunu gördüm. Yəni elə bil ki sanki bir ifadəmə görə yenə üzr istəyirəm. Tamaşaçılardan da elə hətta Əvəzin yaxın ətraflarından da sanki bir hansısa bir canlı bir heyvan, böyük kütləsi olan bir heyvan kəsilib və ondan axan qan kimi belə bir qan, yəni ətrafı bürüyübdü və laxtalanıb bu qan. Mən elə bildim ki bunun hansısa bir nahiyəsindən buna xətər yetiriblər, ziyan yetiriblər. Və biraz da irəliyə gələndə gördüm ki sol hissədən boğaz hissəsinin bu hissəsindən düz çənə hissənin alt hissəsi, udulum hissəsinə qədər belə deyək, cırılı, yekə belə deyək, kəsilibdir. Yani yara enliydi, yoksa böyle bir de yani zərbə sizce bir de hemen vurulmuş. Elbette onun için ekspert olmak lazımdı. Çünkü niye deyirəm, ilk saatlerden beri iddialar səslendi ki onun başı kəsilib. Yani ama siz de bildirdiniz ki onun şah damarı kəsilib. İndi başın kəsilməsi üçün belə izləyicilər de gerek böyle nəsə hərəkət eləyəsən. Ama biri de var ki bir hərəkətlə onun şah damarı kəsilib. Sizce hansıydı onun? Ha, başının qoy deyim də başı yerində idi. Ama elə bil ki sol hissədən sanki oturub bax belə necə ki kəsirlər bir belə deyək, qoyun başımı, inək başımı ki elə bir şəkildə kəsilib bir xeyli aralanmışdı. Bax bu qədər aralanmışdı. Bu qədər. Aydın. Sol tərəf ama sağ tərəf öz yerində idi. Bu mənzərəni gördüm mən. Ondan sonra gözüm kapıya zilləndi. Yəni çünki mən o istiqamətdə dayandım ki onun qollarından tutan kömək eləyəm. Qapıda gördüm ki bir təpik izi var, qanlı təpik izi və 2 dənə də belə əl izi var, qanlı. Və çox güman ki mən hesab edirəm ki artıq bunun boğazına vuranda və yaxud da birinci zərbəni vuranda o hissiyə bu əllə tutub sonra istəyib ki qaça ki qapıdan çıxa
təpik vurub qapıya, kömək istəyə. Onda əlinizi bir də belə deyək, ayağınızı qapıda qan izi qalıbdır. Sonra mən onun əlini çıxartdım. O barmağı, işarət barmağını ki dişləmişdi. Belə bu şəkildə qalmışdı. Əlini ağzından çıxartdım. Əllərini düzlədim ki götürəm. Əllə girdim. Hələ də bu dəqiqənin özündə də əvəzin qanı mənim üzərimdədir. Şalvar hissəsi və ayaqqabı hissəm qandı. Hələ də ondan, o, yəni bu gün dəyişəcəm yəqin ki. Çox dəhşətli bir mənzərə idi və biz bir polis əməkdaşı və digər də bir nəfər qonşu orada olan vətəndaşla Əvəzin nəşini belə deyək bir pastelin üzərinə qoyduq və sonradan içəridən xalça gətirdilər, xalçaya pükdük. Mən elə baş tərəfindən, yəni ki, hardan tutmuşdum, əl tərəfindən götürdüm. Gətirdik Qazel markalı avtomobilə mindirməyə. Qazelin arxasını açanda gördüm ki, Qazelin içi çox bərbad bir vəziyyətdədir, mazutdur. Elə bil ki, dəmirmi və yaxud da hansısa bir yağmı, köhnə yağ ki var, atrabotlu yağ deyirlər buna, yəni istifadə olunmuş yağ. Qalıqları oradadır. Mən orada bildirdim ki, bu belə bir hörmətsizlik olmaz da, yəni bu nə avtomobildir, siz tapıb gətmisiniz, bu zibil maşınına oxşuyur da, pis vəziyyətdədir. Orada mənə dedilər ki, bəs tapa bilirsən, get tap. Heç kim yoxdur, evdə heç kim yoxdur, qohumları yox, əqrəbəsi yox, heç kim yaxın gəlmir, bizim Mən yoldan üzr istəyirəm tutulmuş. Teymur Bey. Yəni ailəsi tərəfindən təqib olunduğu da deyilirdi. İndi bu barədə danışacağıq. Amma mərhum harda yaşayırdı? Ayrı yaşayırdı, kirayə yaşayırdı. Kirayə yaşayırdısa o özəl bir həyət idimi? Həyətdə başqa adamlar yox idimi? Kirayəşin idisə ev yəsi hardaydı? Bax bu da maraqlı məqamlardır. Çünki necə ola bilər ki, məsələn həyət evləridir, orada səhvlənmirəmsə. Necə ola bilər ki, o haya, küyə, orada baş verən mübahisəni heç kim eşitmədi. Hə, deməli qoy o hissəni bitirim, ondan sonra davam Tamam, edərik. tamam, tamam. Avtomobilə biz Əvəzin nəşini qoyduq və ondan sonra avtomobil artıq hərəkət elədi. Mən də onun arxasınca zabrata apardım, jurnalist yoldaşım birini düşürtdüm. Ondan sonra gəldim morqa, artıq orada bizim xəbər tutan, hadisədən xəbər tutan dostlar, jurnalistlər də gəlmişdilər və bir çoxu idi elə. Əziz müəllim də oradaydı, Kanal 10 üçün Bakı bürosunun rəhbəri. Məsələn, orada Balaxanıda Əvəzin necə yaşamağına gəlib çıxaq. Əvəz orada öz valideynlərlə də atasını itiribdi, atası yoxdur, çoxdan itirib, bir neçə ildir. Anası, bacısı və qardaşıyla yaşayırdı. Son 3 ay bundan qabaq da Əvəzin bacısı ailə həyatı qurduğuna görə onlardan ayrı yaşayırdı. Qardaşım və anasıyla yaşayırdı orada. Amma buna baxmayaraq Əvəz hafizdi, deyək ayın bir neçə günü orada olurdu. Çünki mütəmadi şəkildə ailəsindən problemlər yaşayırdı. Onun cinsi orientasiyasına görə və yaxud da etdiyi hansısa bir şıltaq mı deyək, hansısa bir hərəkətinə mi görə problemlər yaşayırdı və hətta bir neçə dəfə intihara cəhd edib, qolunu kəsib, ondan sonra dərman içib, bir neçə dəfə mənim özüm toksikologiya şöbəsinə aparmışam onu mədəsini yuduzdurmağa və belə deyək, həssas bir adam idi. Sonra bloger Sevin Hüseynovanın məlum çıxışından sonra, nifrət nitqindən sonra da o bir müddət depressiyaya düşmüşdü, dərman içmişdi. Və ondan sonra onun ailəsində ona qarşı baskılar var idi. Ən çox kirayədə qalırdı. İndi o məsələyə gələcəm ki, Əvəz nətər olub ki, gəlib o ailəsi yaşayan evə. Elə bil hadisənin baş verməməsindən bir gün qabaq, axşam saatlarında Əvəz mənə yazdı ki, salam, bizim aramızda bir zarafat var idi, Manız zarafatı. Salam Manız, dedim salam, bəs maaşlar köçüb mü? Mən də yazdım ki, Əvəz, maaş hələ köçməyib, maaş yoxdur. Qayıtdı yazdı ki, oy da nə pis oldu. Dedim, nə olubdu? Qayıtdı yazdı ki, bacımın yanına gedəcəyik. İmkan olsa mənə bir 30-40 manat pul ver. Mən də dedim, bax, indi birazdan çıxıram. İndi hər kəs bilir ki, mən axşam saatlarında taksi fəaliyyətindən də məşğul olam, işdən Evet. əlavə. Dedim, çıxıram indi taksavatlıq eləməyə, nə çıxsa
Evet, səhər danışarıq, görüşərik, verərəm sənə. İndi yola verək də bir təhər, ki maaş köçənə qədər. O da yazdı, oldu, ok yazdı. Və bununla bizim belə deyək də rabitəmiz itibdi. Sonra da səhər-səhər çəkilişlər oldu dalbadal 19-da, 10-da və saat 3-də. Mən düşündüm ki, elə axşam üstləri işdən gedəndən sonra gedim ona o istədiyi məbləği verim ki, o da iş, öz işlərini görə bilsin. Və hətta çox təəssüflənirəm ki, buna təəssüflənirəm ki, mən bəlkə səhər 8-də, 7-də, 8 arasından gələsəydim, ona aparıb o pulu versəydim, o da bacısını görməyə gedərdi. Bəlkə də bu hadisə baş verməzdi. İndi bilmirəm. Bəlkə də nə bilim evə lazım imiş ki, bazarlıq falan eləsin. Heç bəlkə də bu yetməyəcəkmiş. Hər halda hadisə baş verib, artıq həvəs bəyətdə yoxdur. Qonşulara gəlincə isə qonşuların bir neçəsi çöldə idi. Amma mən oraya gələndə əvəzin nəşini maşına qov çıxanda qonşuların bir neçəsi hələ təzə çıxırdı evdən. Bir-birinə soruşurdu ki, nə məsələdir bu? Orada deyirdilər ki, bəs belə-belə əvəzi qətlə yetiriblər. Qonşular da dedi, ay da nə pis oldu, bax belə ifadələr oldu. Yəni Maraqlı çoxu burasındadır ki, yəni necə olub ki, evdə heç kim olmuyor? Ve bilirsiniz, bəzi şübhələndiyim ölçümün də məqamları var. Necə olub, əmisi oğlu ora gəlib və əmisi oğlunun ora gəldiyi vaxtda da bu hadisə baş verib. Eləcə də evdə də heç kim olmuyor. Yəni, bu da maraqlı bir məqamdır. Ona görə deyirəm ki, bəlkə buna da danışıb, necə deyirlər, aydınlıq gətirmək olar ki, görəsən necə olub bu hadisə? Ki, evdə İndi heç kim məsələ olmuyor bundan və əmisi ibarətdir ki, mən bayaq oğlunun da dedim. cinayətkar da eyni vaxtda orada olub. İndi bayaq da dedim. O yəni həqiqətən də onun anası gil bacısını görməyə getmişdilər. Oradan gəldilər. Yəni biz onların evinə gedəndə oradan gəldilər. Və qardaşı da gələndə mənə dedi ki, bizim yəni bir İndi ona da gələcəm, o hissiyə də gələcəm ki, nətər oldu ki, mən bildim ki, onun qardaşı da evdə olmayıb. Qardaş dedi ki, mən Zaqataladan gəlmişəm, bəlkə də yalan olmasın, 1000 manata yaxın cərimiyyə düşmüşəm. Heç kim evdə olmayıbdır və bundan da istifadə edən əmisi oğlu gəlib bu hadisəni törədibdir. İndi gəlin belə deyək, bu hadisənin törəməsində bir neçə amil ola bilər. Yəni o amillərdən də bir neçəsini mən sizə xatırladacağım. Deməli, biri bunun cinsi orientasiyasına görə təqiblər olunurdu elə ailəsində, qohumlarında. Birinci bizim irəli sürdüyümüz, yəni daha doğrusu düşündüyümüz ən optimal və ən real olan variant budur. Çünki dəfələrlə döyülüb o adam evdən çıxıb, evdə yaşamayıb. Birinci düşündüyümüz, iki ağlımıza gələn budur. İkinci düşündüyümüz isə bunu öldürən əmisi oğlunun atası tərəfindən Əvəz Hafizlinin ata mülkünə ələ keçirmə məsələsi olubdur. Çünki Əvəzlə Fərqanə xanım var. O da bunu bilir. Rüfət bəyin, Rüfət Yani bir Muradlının mülk bacısı. davası var. Çünki çox vaxtı orada qalırdı. Rüfət bəyin bacısı da bunu elə morqun qarşısında olanda söhbət elədi bizdən. Əvəz istəyirdi ki, bu məsələ ilə bağlı məhkəməyə müraciət eləsin və öz ata mülklərinin mənimsənilmiş ata mülklərinin geri alınmasında hüquqi prosedurlar başlasın. Və ehtimal ola bilər ki, bu məsələnin kökü bir tərəfdən də o hissiyə gedib çıxa bilər Onda ki, işin rəngi dəyişir, əvəzi bəy. aradan Çünki orada götürərək, tamah öldürərək məqsədi var. o Orada siz deyirsiniz, əgər belə bir fakt varsa, onda işin rəngi də dəyişir. Burada tamah məqsədindən olur qətl. Bu da cinayətin yəni ağırlaşdırıcı bir halda, çox ağırlaşdırıcı bir halda tamah məqsədinə yerinə yetirilməsi. Yəni təbii ki, bu bizim belə deyək də ilkin qənaətə gəldiyimiz, yəni özünün söhbət elədiyi, sonra jurnalist yoldaşın söhbət elədiyi nüanslardır ki, mən bunu danışıram. Yəni bu sadəcə bizim belə deyək də ilkin özümüzdə düşündüyümüz versiyadır ki, birinci cins orientasiya, ikinci əmlak məsələsi. Çünki orada onun belə deyək qardaşının heç bir belə savadı və hüquqi prosedurları bilmə qabiliyyəti yoxdur. Anası da o qədər belə deyək aktiv insan deyil ki, sonradan kimsə o mülklərin geri alınmasına bağlı prosedur həyata keçirsin. Əvəzdən başqa o mülkləri istəyən ikinci, üçüncü şəxs o olmayacağını dəqiq bilirəm o evdə və bəlkə də heç ailəsi də o məsələyə razı deyildi. Üçüncü məsələ isə qətlin öncədən planlaşdırılması məsələsidir. Çünki bunu da nəyə görə, hansı məsələyə görə o qənaətə gəlirik, gəlirəm daha doğrusu, mənim şəxsi subyektiv fikrimdir. Müəyyən qədər kriminalistikanı biz keçmişik. Universitetdə oxuyarkən mən
gömrüğü kurtarmışlar ve orada kriminalistika keçirdiler bize. Müəyyən qədər bu belə deyək, cinayət xarakterli hadisələrin baş vermə səbəblərinin bir hissəsini və baş vermə nədənlərini müəyyən qədər bilirəm. Və üçüncü versiya bundan ibarət ola bilər ki, təbii ki, bu mənim subyektiv fikrimdir. Yəni sadəcə versiyadır və özümün düşündüyüm bir şeylərdir. İndi hüquqdur, yəni bu məhkəmə istintaqıdır və yaxud belə prokurorluğun istintaqıdır. Bunlar başqa bir şey də deyə bilər, başqa bir şey də ola bilər. İndi gözləyək bu istintaqın yekunlaşmasını ki, buradan həqiqətən də nə baş veribdir. Üçüncü versiya bundan ibarətdir ki, ehtimal olunur ki, qətli öncədən planlaşdırma məsələsi. Yəni, əmisoğlu sən öldür, biz səni ya hansısa bir formada himayə edəcəyik həbsxanada ki, bizim belə deyək də bir adamdan, yəni cinsi orientasiyası fərqli olan nəslin üz qara. Hətta biz orada qohumlarından eşitdik ki, deyirlər nəslin üz qarası da ölüb cəhənnəmə ölsün. Yəni nəslin bir, bunların dediyi tərzdə deyək, nəslin bir üz qarasından yaxamız qurtaracaq ki, belə bir versiyada olar. Buna da bu versiyada qənaətə gəlir. Çünki onların ailəsinin özünü aparmağı biz o qənaətə gətirir. Əmsinin, yəni qohumlarının davranışı, hətta mən yarım saat onun qardaşının maşınında da oldum, söhbət elədik. Sanki elə bir ki, yəni əvəz-əvəzinə bir toyuq ölüb, ya bir nəm inək ölüb, ya bir qoyun ölübdür. Heç bir vicdanına deyil, özlərinin keyfinə söhbət edirlər, ruşnoy dartmaqdan, nə bilim, polislə dalaşmaqdan, nə bilim, belə də Bəs yəni özləri deyən üçün deyib zaqatal adam gülmək. gəlir, 1.000 manat az qala yolda cərimə olunur. Bə necə olur o? İndi mənə deyiyordu ki, güya ki bu tez sürübdü satmaq üçün və buna görə də cərimə da düşübdü. İndi güya qardaşa ürəyi yanır. Amma Deyəsinə fakt niyə sübut eləməyə çalışır ki, o tələsibdir. Başqa rayonda olubdur və tələsib. Niyə sübut eləməyə çalışsın? Sonra da sizə havadan sudan danışsın. yox, mənə qayıtdı dedi ki, mən elə sən deyir bura gələndə mən 5 dəqiqə ondan qabaq girmişəm evə. Biz axşam morqdan qayıtdıq təzdən onun evinə ki, meyit ortada qalıb gəlsə də çıxmır. Yəni əvəzin meyit ordadır və sahib çıxanda yoxdur. Başa düşürsünüz mən nə deyirəm? Bəli. Adam heç kim gəlib yaxın durmur. Biz Fərqanə xanım, Nuranə, Gülnaz xanım və mən dördümüz gəldik onun yaşadığı evə ki, ay bala gəlin bu ya meydivizə yaxın durun, bu nəşə yaxın durun. Ya da durmursunuzsa bir dənə imtina kağızı yazın, biz gedək götürək aparaq dəfn edək. Və bundan sonra onun qardaşı məni qapıdan qovdu, mənə qayıt dedi ki, əvəz ölüb ölüb də cəhənnəmə ölsün. Sənə nə var ki? Sən nəyə lazımdır? Deyirəm mən ətən nəyə lazım? Adam mənim işçim olubdur, mənlə bir yerdə çalışıbdır. O nə deməkdir? Sənin qardaşındır bu. Deyirəm ə kişi, sənin qardaşın, sən gedib belə deyək də xuliqanlıq eləyəndə, avtobus şoförü döyəndə sənin qardaşın bədbəxt 17-ci bölmənin prokurorluğun arasında qalmışdı ki, səni qurtarmaqdan ötərin. 3000 manata yaxında şeyə girib, sələmə girdi o yollarda səndən ötərin. Sən nətər qardaşsan? Bizdən qazanırdı, hardansa pul alırdı, qazanırdı çəkilişdən falan, yəni materialından görə pul alırdı, müavinət alırdı, onu da gətirib sizə verirdi. Yəni o bunu eləyəndə yaxşı qardaş idi, yaxşı oğlan idi, indi pis adamdır bu, nətər olur bu? Nəysə, sözüm onda deyil, buna mən biraz onda problemim yaşandı, həmən vaxtı məni qapıdan çıxartdı çölə, mən geldim oturdum maşında, gözlədim Fərqanə xanımdan, Gülnaz xanım, bir də Nuranə xanım çıxsın və ondan sonra gördülər ki, biz çəkilmirik. Qohumlarına bir neçə nəfər gəldilər morqa və əvəzin nəşini götürdülər, evlərinə apardılar və istəyirdilər ki, anası da hətta orada mən eşitdim ki, eşitdim dedi, daha doğrusu Gülnaz xanım ilə eşitdi, deyib ki gətirməyin onun nəşini bura, elə morqdan da aparın, hara dəfn edirsiniz eləyin. Bax belə bir söhbət olubdu orada və orada qohumlar da qayıb deyib ki, bir mundardan canımız qurtardı zat ora belə. Və gördülər ki, biz təkid edirik. Bunlar istəyirdi gecə ilə nəşi aparsınlar, hansısa bir yəsiz bir yerdə, yəsiz bir qəbristanlıqda dəfn eləsinlər. İctimai fəallar, eləcə də jurnalistlər dünən onların evinin yanında səhərə qədər 4 dənə yerdə biz, belə deyək də, qeyri-qanuni də olsa post qurmuşuq. Maşın içində səhərə qədər yatmadan gözləmiş ki, bunlar gecə saatlarında o nəşi aparıb hardasa dəfn eləyərlər. Və gördülər ki, artıq bütün hər yerdən əlləri üzülübdür. Ondan önce səhər tezdən saat 9-da işləyirdi artıq. Apardılar Bakıxanov qəsəbəsində yerləşən məsciddə əvəzi yudular.
ve sonra da atasının yanında Şamaxı rayonunun Şıx ne kəndiydi, yadımdan çıxıbdı. Orada apardılar hemen qəbristanlıqda, əvəzi orada elə atasının yanında, daha doğrusu nənəsinin yanında dəfn elədi. Atası da hemen O yerdədir. Bu dini görüntülər ritualları tam qaydasında yerinə yetirdilər mi kənd cəmaatı? Çünki mən baxdım görüntülərə, sanki nəsə biraz yerində deyilmiş kimi idi. Ben elə indi ona gəlirəm. Bakın orada cənazə namazı qırdılar. Ondan sonra getirdiler. Bak görürsünüz. Sürətli şəkildə. Sanki əvəzdən bunlar canlarını kurtarmak istəyirlər. Sanki neyse kaçırlar, neyse tələsirlər. Tez şekilde koydular. O dini meseleler ki var, onları yerine getirmirlər. İndi hər çox yas mesela mərasimlerde olmuşuq da, indi kişi xaylağıyıq. Öz yaxınlarımız da rəhmətə gedib. Bir nəfər Allah düşməlidir razı yaxın adamı, onun çiğnərindən silkələməlidir, ox adını çəkəndə. Görürsünüz, tez bazar koydular, daşı yığırlar və üstünü de tez bazar 15 dəqiqənin içində bütün prosedurları həyata keçirib çıxdılar, getdilər. olsun. Görüntülərdən də izləyicilərimiz görürlər. Şamaxı rayonunda dəfn olunub jurnalist, mərhum jurnalist Əvəz. Və həqiqətən də Teymur bəy deyən kimi, yəni o dediyi hadisələr baş vermir. Elə ora qoyan kimi də üstünü bağlayırlar. Bəli, bax o kadrlarda Yəni mən çox çəkmişəm təəssüf. bugün, orada da canlı yayımda. Baxın, mən bir şeyə aydınlık gətirmək istəyirəm. Bax, tamaşaçılardan da bəziləri götürürlər bu məsələnin altında başqa-başqa sözlər yazırlar. Və eləcə də canlı yayım zamanında görmüşəm bunları. Eləcə də o qohumlarına buradan səslənirəm. Bax, burada yığılıblar, bax, kənd camaatıdır, qohumlarıdır. Bax, burada. Onlara səslənirəm. Əgər əvəzdə olan cəsarət məni belə deyək də çox incitsə də falan, nələrsə olsa da aramızda, nə baş versə də, işinə vaxtında gəlməsə də, məni bir qədər bir insan kimi, bir rəhbər kimi incitsə də, amma buna baxmayaraq adamın bir cəsarəti var idi. Əgər siz o yazdığınız insanlar, siz o əvəz ora tez bazar dəfn edib qaçmaq istəyən insanlar, ondan utanan insanlar, bunu yadınızda saxlayın ki, siz əvəzdə olan cəsarətin yarısı sizdə olsaydı, bu ölkədə inanın ki, çox şeylər dəyişmişdi. Bu ölkədə çox şeylər başqa cürüydü. Bu ölkədə nələrsə olmuşdu və bu ölkədə bugün əvəz kimilər və digərləri, intihara atanlar, nə bilim, qeyri-qanuni məhkəmə qərarları, nə bilim, rüşvət alan hakimlər, rüşvət alan müəllimlər, rüşvət alan həkimlər, rüşvət alan nə bilim, digər orqanların əməkdaşları olmazdı. Əgər əvəzdə olan Əvəz kimi siz heç olmasa 100 vətəndaşdan 20-sinin 30-unun problemini işıqlandırıb onun problemini həll eləsəydiniz və yaxud onun üzərinə geçsəydiniz. Əvəz həm də qeyd edeyim ki, LGBT fərdlərinin orientasiya fərqli olan fərdlərin hüquqlarını müdafiə edirdi. Həmişə o qaçırdı, heç bizə demədən bir də gördüm Əvəz hardasa canlı yayım açır. Bu orientasiyası fərqli olan insanların hansısa dəymiş, bir pozulmuş hüquqlarını müdafiə edir. Siz o istiqamətdən azından vətəndaş problemlərini deyək, o istiqamətdə hansısa bir iş görsəydiniz, heç demirəm əvəzin gördüyü işi, onun yarısını, onun gördüyü işin 5%-ni, 10%-ni görsəydiniz, siz inanın ki, bu ölkədə çox şeylər dəyişmişdi və bu ölkədə əvəz kimlər və digərləri bugün bax bu şəkildə, bu cür hörmətsiz şəkildə dəfn olunmazdı və heç ölməzdilər də. Teymur bəy, haqlısınız. Mən sizin bu qeyd etdiyiniz məqamlarla razıyam. Amma çox təəssüf ki, cəmiyyətimizdə bir maarif problemi var. Əslində, insanlarımız bilsinlər ki, insanların cinsi seçimi, onların cinsi orientasiyası, onların şəxsi həyatları onların özlərinə məxsusdur və onların əxlaqına dəlalət eləmir. Əxlaqsızlıq, məsələn, mənim öz subyektiv fikrimə görə, əxlaqsızlıq rüşvət almaqdır. Əxlaqsızlıq seçkiləri saxtalaşdırmaqdır. Əxlaqsızlıq xalqı, necə deyərlər, xalqın səsini söyləməməkdir. Xalqın haqlarını müdafiə eləməməkdir. Öz qohumlarının, öz yaxınlarının köməyinə çatmamaqdır. Bax, bütün bu insanı nə qədər ki sadalaya biləcəyimiz hadisələr var. Əgər bir insan bunları eləmirsə, bəli, əxlaqsız bu hesab olunmalıdır. Amma qalan digər məsələlərdə dünyanın bütün firavan, xoşbəxt insanların azad, demokratik yaşadığı ölkələrdə heç kim o insanların heç yəni qarışmırlar o şeylərə ki, yəni sən belə yaşadın, sən yəni şəxsi həyatında ya qızla yaşadın, ya kişi ilə yaşadın. Nə fərqi var? O adamın öz şəxsi seçimidir. Sən onun işinə bax və mən sizi çox təqdir edirəm ki,
Siz bir rəhbər şəxs kimi onun yalnızca işinə qiymət vermişsiniz və həqiqətən də Azərbaycanda sizin kimi düşünən, demokratik düşünən insanlara da ehtiyacı var. Teymur bəy, mən bu Sevinc məsələsinə gəldim. Çünki Sevinc dediniz, onun haqqında nifrət söylemler eləmişdi və o hüquq mühafizə orqanlarının prokurorluğun qabağında dəfələrlə aksiyası olmuşdu. Mən onu da özüm də şəxsən görmüşdüm. Burada bir hüquq problemi də var ki, adamın cinsi orientasiyasına görə, edilən təhdidə görə görünür ki, onun vaxtında hayqırtısına qulaq asmayıblar və bu gün də bu hadisə baş verib. Məsələn, o məsələyə də toxunaq ki, görək bu adamın o sevinclə çıxışından sonra həqiqətən mi hiddətlənib gedib əvəzi öldürüb, yoxsa necə, nə baş verib? Bax, bu haqda da danışmaq lazımdır. Əgər məsuliyyət varsa, hüquq çərçivəsində məsuliyyətə o da cəlb olunmalıdır. Bəli, indi məsələnin baxın, bu sadaladığımız hadisələrin ölkədə baş vermə səbəbləri əslində gəlib bu təhsilin ölkədə təhsil sisteminin demək olar ki sıfır vəziyyətinə düşməsindən əlaqələnir. Çünki bir adam bir müəllimin marağı yoxdursa gəlib o uşağı öyrətsin, onun marağı artıq qalır repetitor hazırlığına və ölkədə təhsil sistemi sıfırın altına düşür. Sonra gedir bu universitetdə də bu cür olur və gəlir sonra da rüşvət verib işə düzəlir və bu cür beyinsiz bir kütlə formalaşır və bu kütlədə belə düşüncə sahibləri kimi həyatda öz fəaliyyətlərini davam etdirir. Mənim özüm əslində qalsa, belə deyək də, bir qədər ümumi evdə mi, ailəmdə mi, ümumi olaraq necə deyim, mühafizəkar adamım əslində qalsa. Amma buna baxmayaraq mühafizəkar olsam da, amma insanlara mən onun cəsarətinə, onun pragmatik olmağına, onun belə deyək, düşünmə tərzinə, onun iş fəaliyyətinə önəm verirəm. Yəni insanların hansısa bir orientasiyası, hansısa bir formada nə olmağı artıq onun özəl həyatıdır, şəxsi həyatıdır. Təbii ki, mən indi burada onun cəmiyyətə bir hansısa bir nəyisə aşılamaq istəmirəm ki, hə bu belə olmağı yaxşıdır, belə olmağı pisdir. Təbii ki, bunun özü də, yəni normal düşünən insan başa düşməlidir ki, tip deyilən bir elm var. Və bu tip deyilən elmdə xromosomlar var. XY xromosomları var. Kişi və qadın xromosomlarının sayı var. Bu xəstəlikdir, genetik xəstəlikdir. Bu xromosomların sayı artıq ki 49-un 51-ə, 51-in 49-u olanda fərqlənir. Yəni Yani bir 51 faiz xromosomlarsa çok olur. bəli, kişidirsə 51 faiz qadın xromosomlarının sayı artıq olanda artıq onda qadınlığa meyil əmələ gəlir. Bunu düşünmək lazımdır ki, bunu bilməlidir insanlar ki, görürsünüz bununla yenə bax gəlir bunun hamısı nə olur? Təhsilsizlikdən əmələ gəlir ki, düşünə bilmirlər. Məsələn, mən düşünürəm ki, bunun özü bir xəstəlikdir. Genetik bir faktordur, genetik bir xəstəlikdir və bu xromosomların sayının çox olmağı, qadın xromosomlarının çox olmağının əmələ gəlir və bunu da bu cür qəbul edirəm. Mən onu niyə dışlamalıyam? Onun o cür olmağını nəyə görə mən önəm verməliyəm. Əsas məsələ onun gördüyü cəsarət, onun gördüyü iş, onun ortaya qoyduğu mövqedir, düşüncə tərzidir. Əsas məsələ, əsas olan budur, onun işidir. Keçirik digər məsələ, Sevinç Hüseynov məsələsinə. Baxın, Sevinç Hüseynov nifrət nitqi ilə çıxış eləmişdi, TikTok-da mı bilmirəm indi hansındasa, Instagram-da mı? Və bundan sonra Əvəzin ailəsində o mənə söhbət eləmişdi və hətta bir 3-4 gün Əvəz işə gəlmədi. Mənə də zəng elədi, dedi ki, bu məsələ ilə bağlı mən evdən çıxmışam, dalaşmışam evdən. Sevinç Hüseynovanın çıxışından sonra ailəm məni təqib eləyibdi, təhqir eləyibdi və evdən mən çıxmışam. Küçələrdə yeri kimisə tanışların evində qalıb. Onda da neftçilərdə qalırdı. Kansa bir tanışının yanında qalırdı. Əvəz bununla bağlı prokurorluğa müraciət elədi. Sonra LBK-də fərdləri bununla bağlı 17-ci polis bölməsinin qarşısında etiraz elədilər. Qaradağ polis idarəsinin qarşısında etiraz elədilər. Əvəzin özü fərd olaraq fəvallər meydanında etiraz elədi. Sonra baş prokurorluğun divarına belə deyək özünü zəncirlədi. Vaxtında əgər bu məsələlərə reaksiya verilsəydi, Sevinç Hüseynova kimilər müəyyən qədər demirəm indi qadın da tutulsun falan olsun. Bir qədər özünə, sonradan bir üzr videosu falan, lakin Əvəz kimlərdən üzr istəmir. Bu onu Əvəzin gəlib orada polis əməkdaşlarını məşğul etməyini ki üzr istəyir. Dolayısıyla deyək üzr videosu çıxdı ortaya. Bundan da məsələ qapandı. Yəni
Bu məsələnin üzərinə gedilmədi. Əgər zamanında belə bir məsələnin üzərinə gedisəydilər və zamanında qətlə yetirilmiş RBKD fərdləri ki, əvəzə qədər neçə adamlar qətlə yetirilib və bunların hamısının əvəz özü gedib bir-bir çəkirdi və yazırdı. Ayşun adlı var idi, nə bilim, Damla idi, kimdir, belə adlar ki, var idi RBKD fərdləri. Onlar əgər onların düzdür, təbii ki, onları qətlə yetirən falan eləyənlər cəzalarını alırlar hüquqi tərəfdən. Amma bunun bir maariflənmə tərəfi də var da. İndi düşünürlər ki, dövlət düşünür və yaxud da televiziyalar düşünür ki, bunu danışmaqla insanlara pis bir nümunə aşılamış olurlar və yaxud da cəmiyyət bunları dışlamalıdır mı? Amma müəyyən qədər bir təbliğatlar olmalıdır. Çünki bu biz bunu qəbul eləməliyik ki, bu günlərin belə fərdlər var. Bu, Sovetin dönəmində də olub, ondan əvvəllər də olub, laf əvvəllər, neçə əsr bundan qabaqlar da olub. Bu, tibbi bir xəstəlikdir. Siz bunu yəni gizlətməklə, neynəməklə nə qazanasınız? Amma bunu təbliğatını qursanız, normal təbliğatını qursanız, insanları aşılasanız ki, o da insandır, onun da yaşama haqqı var, onu da siz onun yaşama haqqını əlindən ala bilməzsiniz. Nə siz ona hava almaq verməmişsiniz, nə ona bədən verməmişsiniz, nə göz verməmişsiniz, nə qaş verməmişsiniz, nə ağız verməmişsiniz. Onu yaradan hansısa bir formada bunu deyək tanrıdır və yaxud da nə bilim, hansısa bir kainatın hansısa bir quruluşudur. Onu yaradan ancaq onu hansısa bir formada sonlandıra bilərdi onun həyatını. Yəni sən kimsən, kimsən ki, sən gəlib onun həyatını sonlandırırsan onun nə olduğuna görə? Kimsən sən? Sən buna bu can vermirsən? Yox. Verməmsən ki? Yəni sən kimsən? Kim olursan ki, gəlib adamı çox rahatlıqla öldürürsən, tövbə öldürürsən, bu cinayəti törədən valideynlər nə deyirlər, Teymur bəy? Valla cinayəti törədən atası oradaydı, nəşdə götürmək o gəldi. Belə bir ifadə işlətdi ki, həm oğlanlarıdır, biz... O ölən də əmsi oğludur, bu içəri düşən də əmsi oğludur, olan biz olubdur. Amma belə yəni, gördüm ki, hərəkətlərindən zaddan elə bir ki, sanki buna hazırdılar normal şəkildə. Yəni, sanki elə bir ki, lab mən yaxınam da, elə bir ki, sanki sən də, siz də yaxınsınız. Sanki qıraqdan bir nəfər, haradasa eşdib ki, əvəz adlı bir adam rəhmətə gelib. Yəni, uzaq bir Azərbaycanı da yox da, yəni uzaq bir Kolumbiyadan, nə bilim, Amerikadan mı? Gəlib sadəcə olaraq elə belə gəlib dəyməyə əl üstü. Yəni, bax, belə bir təəssürat yarattı ki, adamın yəni elə bir iş dünya vecdənə deyil. Yəni, o belə də olmalıydı. Belə də olmalıymış. Sanki bunu əvvəldən hazırlıqlıymış. Mən o sualı əvvəldə sizə bir neçə sual verdim. Mən ona görə deyirəm ki, baxın, evdə olmamaqları, qardaşının sizə deməkdir ki, hə, mən tələsə-tələsə gəldim, sonra havadan sudan danışmağı, anası ki, evdə olmamağı, əmsi oğlunun haradan xəbər tutub ki, əvəz evdə təkdi ora getməyi, sonra cinayətkarın atasının belə arxayın danışmağı sanki belə olmalıymış kimi ehtimal yaradır. Yəni, insanda belə düşüncə yaradır ki, sanki elə bütün ailə oturub yığışıb belə də deyiblər ki, gəlin belə də bu hərəkəti eləyək, sonrasına baxarıq, belə təəssürat yaranır, elə deyil mi? Baxın, mən o iki dənə faktordan əlavə, üçüncü bir faktorda əlavə elədim. Üçüncü bir məsələni də əlavə elədim. Elə müəyyən qədər də o elə onların oradakı özlərini, davranışları, ailənin davranışlarını mən görərək o qənaətə gəldim ki, üçüncü faktorda baş verə bilər və ümid edirəm ki, prokurorluq orqanları bu məsələnin üzərinə tam olaraq düşəcəklər. Çünki bu məsələ artıq Amerika səfirliyinin də nəzarətindədir. Bu məsələni araşdıracaqlar, görək bu nədən baş veribdir. Və bu bizim ehtimallarımız haradasa üç faktordur. Yəni bu üç faktorun hansıdırsa fərqi yoxdur, dəxli yoxdur. Lap bu üç faktor deyil. Özlərinin şəxsi zəmində olsun belə. Yəni bu artıq bir insan həyatda yoxdur və bir insan artıq həyatdan məhrum olunubdur və bir insan artıq belə deyək, düşünə bilmir, görə bilmir, yaza bilmir, nə bilim, hərəkət eləyə bilmir, artıq bir insan bu həyatdan məhrum olunub. Deməli, burada Elcan Rəsulov var. Yazır ki, sizin kimi Allahı tanımayanlardan yox, Quran-Kərimdən örnək alırıq. Allah Teala Lut qövmündən gələnləri iyrənc yollarından çəkindirmək əks halda öldürməyə əmr edir. Birincisi, Quranı təhrif eləmək, Elcan. Orada əgər bu insanları Allah yaradıbsa, onları məhv eləməkdə, tələf eləməkdə, həlak eləməkdə Allahın səlahiyyətindədir. O, sənin kimi adamların səlahiyyətində deyil ki, gelib kimisə öldürəsən. İkincisi də ki, sən Allah'a elə işlənilən sənsən. Çünki onu Allah elə yaradıbdır. Ona o hormonlar da Allah verir. Sən tərif edir. Burada durub Quran tərif eləməklə məşğul. Heç bəlkə ömründə Quran özü bir dəfə açıb oxumayıb.
Sən bir mən tamamilə bilirəm ki, bax sənin imindir sən Elcan. Sən bir dəfə də olsun Quran oxumamısan. Amma sən yalandan götürüb Bab Quran burada təhrif edirsən Lut qövmünə. Lut qövmün Allah Babu tərəfidir. Elzan Bey'e buradan seslenme. Sən eləməmsən ki. Ya sənin kimi düşünən o vaxtı neçə min il əvvəl. Nəsə buyurun, ne, çıxardılar özündən adam. Bakın bu Elzan Bey kimlerine, Elzan indi bey deyək, ne deyək vətəndaşımıza, Azərbaycan sakinine. Burada mən bir iki dənə söz demək istəyirəm kardeş. Yani onu kimi yazanlar çox deyə əslində qalsa, heç nədə, heç nədən anlayışı olmayanlar çoxu. Yani mən dedim de bunun özü təhsil sisteminin bərbat vəziyyətdə olmağının nəticəsidir. Düşüncə tərzlərini korlamağın nəticəsidir. Və ona da səslənirəm. Sən orada yazırsan, əvəzdə olan cəsarətin yarı hissəsi səndə olsaydı, bu ölkədə doğrudan çox şeylər dəyişərdi. Sənin kimlərində olsaydı. İndi baxın, bir cəmiyyəti deyir məhv etmək üçün üç şeyi, üç faktoru eləmək kifayətdir ki, o cəmiyyət öz-özündən məhv olsun. Birinci faktor odur ki, düşünən beyinləri məhv edirlər. Məhv eləmək lazımdır. Və bu da artıq baş veribdir. Düşünən beyinler artıq məhv olmaq üzrədir. Nə beyin mərkəzləri var bizdə, nə bunun üçün belə deyək, institutlar var. Hamısını yavaş yavaş ləğv elədilər. Xarici institutların hamısını ölkədən çıxartdılar. Yine əvvəllər bir kurslar var idi, seminarlar var idi. Gənclər hansısa gedib orada bir siyasi mi, elmi mi, hansısa bir formada kurslarda iştirak edirdi. Müəyyən qədər düşüncə tərzlərini dəyişə bilirdi. Bütün donor təşkilatları ölkədən çıxartdılar və ondan sonra ölkədə nələrsə baş verdi. Beyinsiz kütlə yetişməyə başladı. Təhsil sistemini sıfırın altına saldılar. Onu, bunların nəticəsidir. Bir beyin əlindən alasan, iki görən gözü məhv eləyəsən, üçüncü yazan əli. Sağ olsunlar, beyin artıq yoxdur. Narkotik, o, bu, yüz dənə şeylərlə, düşüncə tərzlərindən beyinləri məhv elədilər. Görən gözləri artıq məhv edirlər. Deyirlər ki, görmə. Görürsənsə də sus. Bu da artıq gözü bağlayıblar. Danışan dildi, yazan əldi. Bunu da artıq məhv edirlər. Danışan kimi də çağırırlar. Salam mələkü, gəl ora. Cəmiyyət məhv olub gedir. Yəni, doğrudan deyirəm, cəmiyyət məhv olub gedir. Bəli, Teymur bəy, xüsusi sonda qeyd eləmək istədiyiniz bir məqam var mı? Hansısa bir nüans, məqam, yaddan çıxan, qeyd olunmalı? Qeyd olunmalı belə əslində əvəzlə bağlı çox xatirələr var, amma hər halda onu zaman-zaman indi biz öz Gəlin onun Facebook fəaliyyətindən səhifəmizdə danışalım. falan Gəlin elə postlar. bax hələ indi danışdıq onun necə öldürülməsindən, qətl edilməsindən. Bax onun fəaliyyəti haqqında danışın. Bax necə jurnalist idi. Deyirsiniz arada işinə gecikirdi o heç. Amma əgər iş başında olanda necə jurnalist idi? Mən biz də hamımız Kanal 13-də işləyirik. Amma xüsusi olaraq o sizin kurasiyanızdaydı. Ona görə sizin danışmanız daha doğrudur. Buyurun. Bir qədər belə deyək də dəliqanlı idi belə şeydə, yəni oynaq adam idi, həmişə aktiv idi. Biraz səbirsiz idi, amma buna baxmayaraq cəsarətli idi. Doğrudan mən həmişə insanın bir qədər hansısa bir formada bazarı olmaya bilər. Amma çəkilişi də bərbat edə bilər. Yəni rakusları da bilməyə bilər. Formasını da bilməyə bilər. Sualın quruluşunu da, hansısa bir cümləni də qurmaqda biraz çətinlik çəkə bilər. Amma bu cəsarət insana sonradan əmələ gəlmir. Bu, insana doğuşdan əmələ gəlir və bu xarakter çox adamda yoxdur. Çox insanda o yoxdur və ona görə də cəmiyyət biganə vəziyyətləri. Cəsarətli idi. Yəni, bildiyi bir yol uğrunda, bildiyi bir məqam uğrunda, düşündüyü bir məqam uğrunda hərəkət etməyi bacaran insan idi. Əsas məsələ buydu və cəmiyyətdən heç vaxt gizlətmirdi bu RBK-də fərqlidir, yəni orientasiyasını heç vaxt gizlətmirdi. Bu da onun cəsarətli olmağından xəbər verirdi. Mən çox adam tanıyıram ki, hətta mən o vaxt poçta işləyəndə biri gəlirdi, 60 yaşı var idi kişi, o da orientasiyası fərqli idi, gizlədirdi. Gizlənirdi ama yani onda cəsarət yox idi. Ama bu əvəzdə o cəsarət var idi. O heç vaxt gizlətmirdi. Və cəmiyyətə de deyirdi ki, məni qəbul etsəz bu cür qəbul edin. Qəbul etmirsinizsə etməyin. Yəni, nə bilim, dəli idi, doluydu, biraz nə bilim, belə də yəni doğrudan zaman zaman biz onları, o xatirələri, yazışmalarımızı falan paylaşacağıq, əvəzi yəni harasa qəlbimizdə
yaşadacağıq. Dostlardan da indi aralarında münasibətli olanlar var ki, onlar da yazacaq. Ama bir dənə fakt var ki, ve çok təəssüf ki, o dünən gerçəkləşdi. Əvəz artık hayatta olmayacak ve biz onu geri qaytara bilməyəcəyik. En büyük mesele budur. Ve bir cesaretli Azerbaycan gencini, bir cesaretli reportörü, bir cesaretli en azından bu halka müəyyən qədər diğerlerinden farklı olarak xeyir vermeye çalışan, haradasa müəyyən qədər xeyri deyən, vətəndaşların probleminin yanında olan veya da elə əks cinsli insanların yanında olmağı, onların problemlerini işıqlandıran bir Azerbaycan gencini biz itirdik. Arzuları var idi belki de onun. O arzularının arkasında girəcəydi. Ne bileyim, itirə-itirə gelirik, ne zamana kadar itirəcəyik bilmirəm. Çok təəssüf, çok təəssüf, həqiqətən de Bizim sözün rejissorumuzdan dibdiyi eğer yerdi mən. başka bir görüntü materyal varsa vermeyeni xahiş edirəm. Yoxdursa aha deyəsən Həsənov, Yasaman rayon icra hakimiyyətinin başçısına məxsus olduğu iddia olunan restorandayıq, dəyirman restoranda və bu restoran bu reportörü. günləri Bu deməli açılış hörmətli günüdür. izləyicilər, bu Asışın da Yasamal rayonunun icra başçısı, bilmirəm adı Erşaddır Yaşar, bəli, səhv eləmirəmsə. Yaşar. Hansısa şəhidlərin il dönümü, səhv eləmirəmsə 20 yanvar idi, yoxsa hansısa bir əlamətlər Bir günü idi. dönümdən bir gün qabaq idi. Bir gün qabaqda özlərinə məxsus bu restoranlardan birinin açılışındaydı və əvəz də o məlumatı alan kimi həmən qaçmışdı ora. Orada da təzyiqə Yani məruz qalmışdı. xatirəmdədir, mən göndermiştim onu. Bizdə uşaqlardan qadın var qalmışdı, mən də rayondaydım. Əvəzi göndərdim ki, əvəz get. Mən bilirdim ki, o onu bacaracaq, cəsarətlidir. Və getdi, həqiqətən də bacardı, qol da orada qırılmışdı. Qol qırılmışdı orada, bəli. O mühafizəçilər, olan işçilər əvəzin Bəli. qolunu qırmışdı orada. Təəssüf, təəssüf, çox təəssüf. Efir rejissorumuz videonu verə bilər mi? Davam etdirə bilər mi? Yine O Dəyirman restoranının təzyiqlənmə yeri. açılışı da. Yox hələ. Və bu restoran iddiaları əsasən Yasamal rayon icra hakimiyyətinin başçısı Eldar Həsənov məxsusdur. O haqda nə deyə bilərsiniz? Və niyə görə yalnız zənglərlə bu restorana maşınlar buraxılır? Baxın, gördüyünüz kimi, əziz izləyicilər, Yasamal rayon icra hakimiyyətinin başçısına məxsus olunduğu iddia olunan Dəyirman restoranına yalnız buraxılan maşınlar zənglər əsasında buraxılır və qapılar da hər tərəfdən bağlıdır və gördüyünüz kimi mən jurnalist Əvəz Hafizli, Kanal 13 televiziyası canlı yayım gedir. Çox güzel. Niyə gəlmişsən ki bura? Çəkiliş eləyirəm. Bir dəqiqə də xahiş edirəm. Uçurlu. Niyə görə bağlayırsınız? Onsuz da restoranın giriş çıxışı bağlıdır. Restoran işləmir, bir. Restoran işləmirsə niyə görə restorana gələn xarici maşınlar zənglər əsasında 5 dəqiqə gözlədikdən sonra buraxılır? Burada isə xarici maşınlar. Yəni bura bir dəqiqə. Bura əlvi çək. Əlvi çək, canlı yayım gedir. Ümumiyyətən bu restoran Yasamal rayon icra hakimiyyətinin başçısına məhsus olunduğu iddia olunur. Kim deyir, qələt eləyir. Xahiş edirəm, təqdir eləməyin, canlı yayın gedir. Kim deyir, səhv deyir. Bəs niyə görə buraxmırsınız da? Kim deyir, səhv deyir. Niyə görə buraxmırsınız, mühafizə çəkmişsiniz üstümüzə? Elədiyiniz birinci qanun pozuntusudur. Mən çəkiliş eləyirəm. Bu restoran açılış günüdür bu günlər. Vətəndaşlar gəlir, xidmət göstərirsiniz. Ölkədə karantin qaydalardır. Və mən bu günləri bir jurnalist kimi sərbəst çəkildə çəkilişimi eləyirəm. Niyə manetlik törədirsiniz? Sən kimsən, sənin nə ixtiyarın var burada işin? Mən çəkiliş aparıram. Qanun pozuntusudursa gedin, zəng eləyin polisə və ya digər qurumlara. İş bizi görün. Bak, gördüyünüz həmin bu Dəyirman restoranının iki girişi var. Digər girişi qapısı bağlı və bu giriş isə maşınlar gəldiyi zaman və xəbər edirlər və qapı açılır, maşınlar bu həyətə girir. Düzdür, mühafizə xidmətləri restoranın əsas içəri zala girişi bağlayıblar, buraxmırlar və iddia edirlər ki, bugün restoran fəaliyyət göstərmir. Lakin biz görürük ki, fəaliyyət göstərməyən bir restoranda canlı yayım gedir. Yəqin ki, müqavimətçilər heç bir şey göstərməzsən. Qoy, mən çəkilişimi aparım.
Yəni mən sizə hörmətsizlik eləmirəm. Siz də mənə hörmətsizlik eləməyin. Canlı yayım gedir. Ya mən çəkiliş apardım və burada bildirirsiniz ki, baxın, burada bildirirlər restoran fəaliyyət göstərmir və mən sizə mən siz yalan danışırsınız da burada. Mənə yalan danışırsınız ki, bu restoran bu gün işləmir. İşləmir. Bu gün bu restoranın açılışıdır. Açılış vardan var burada. Və bu qədər maşınlar içəridə olan qonaqlar nədir? Yoxdursa canlı yayım gedə-gedə gedin göstərin. Sən onu yığışdı. Niyə görə? Telefonumu ver. Telefonumu ver. Mən Səmirdən söz deyim. Allah rəhmət eləsin. Bu hadisədən sonra əvəzin qolunu sındırmışdılar. Teymur bəy, bununla bağlı məsələ nə yerdədir? Araşdırma aparıldı mı? Bu qoçuluq eləyən şəxs barəsində nəsə bir tədbir görüldü? Məlumatınız var? Yəni digər məsələlər kimi bu məsələlə də bağlı hələ ki heç bir tədbir görülməyibdi. Elə əvvəl bu son məqamlarda deyirdi ki, icra başçısına səslənirdi ki, sən şey deyilsən, nədir onun adı, bu qaniçən deyilsən də. Yox, elə o məsələdə elə qaldı. Hı-hı. İndi bir məsələni deyim sizə, bir xatirəni bölüşəcəm. Neftçilərdə Qarabağ qarşısını çəkib əvəz, indi baxıram. Mənasıbdır, işlərin biraz çox olmağı nədənilə o material hələ də məndədir. Mən sabah o material işləyəcəm və efirə hazırlayacaq. Amma bu materialın efirə getməyindən əvəzi xəbər olmayacaq. Yəni görməyəcək əvəz ki, o materialın efirə getdi. Dəyərli izləyicilər, mən Teymur bəyin susqunluğundan istifadə edim, bir statistika nəzərində çatdırım. Deməli, fevral ayının artıq an etibarilə 23-üdür və 2022-ci ilin daxil olmasından 54-55 gün keçib. Və bu 55 gün ərzində Azərbaycanda əvəzin də qətli hadisəsinin üst-üstə gəlsək, 29 qətli hadisəsi baş verib. Bu 29 qətli hadisəsi o deməkdir ki, hər iki gündən bir Azərbaycanda bir qətli hadisəsi baş verib. Bu, Azərbaycanda çox ciddi sosial-psixoloji bir cəmiyyət olaraq problemin olduğunu göstərir. Xüsusilə baş verən cinayətlər əsasən ailə məişət və şəxsi zəmində baş verən məhz cinayət hadisələrdir və son baş verən qətli hadisəsi, əvəzən qətli hadisəsi isə lap necə deyirlər, cəmiyyətdə böyük rezonans doğurdu. Çünki o ictimai fəal bir şəxs idi və bu onu qətlə yetirən bu şəxsin də necə buna cəsarət eləməsi, yəni ictimaiyyətə tanınan bir aktiv fəal bir jurnalisti belə asanlıqla, belə soyuqqanlıqla qətl etməsi də ayrı bir məsələnin müzakirə mövzusudur. Bu barədə sosioloqlar, psixoloqlar, necə deyirlər, hüquq mühafizə orqanlarının lap nümayəndələri bu haqda geniş araşdırma oturmalılar, hökumət böyükləri, dövlət böyükləri oturmalılar, müzakirələməlidirlər masada ki, bu ölkədə nə baş verir, bu ölkədə nələr olur ki, insanlar bu qədər aqressivdirlər. Yəni, az yaşımız yoxdur, gənc olsaq da, əvvəllər belə hadisələr baş verməzdir. Əvvəllər ailəmdə bir dəfə qətl hadisəsi eşidərdin ya eşidməzdin. Eşidəndə də hamı bütün ölkə yəni şok olur. İndi dəqiqə başı iki gündən bir ölüm hadisəsi, iki gündən bir ölüm hadisəsi. Oturmalıdırlar masada bir müzakirə açmalıdırlar. Qardaş, nə baş verir? Bu ölkədə nə düz getməyən nəsə vardı deməli. Deməli, cəmiyyətin deqradasiyası baş verir. Burada nəsə var, düzəltmək lazımdır, problem var. Nəsə, yenidən Allah rəhmət eləsin. İnşallah ki, yəni belə pis hadisələr, ümumiyyətlə, Azərbaycanımızda belə qətl hadisələri, cinayət hadisələri inşallah ki, bundan sonra səngiyər baş verməz. Teymur bəy, son olaraq buyurun, nəsə demək istəyirsiniz? Dostlara, buradan bizi izləyən dostlara, yəni əvəzi tanıyan dostlara bildirmək istəyirik ki, indi biz sabahdan başlayaraq əvəzin o ən çılgın reportajlar olubdu. Aksiyalarda, sonra nə bilim, fərdi çəkilişlərdə. Elə bu, bayaq göstərdiyimiz çəkilişdə daxil olmaqla bir xatirə videosu düzəldəcəyik əvəzin xatirəsinə. Bəli, biz də işləmələrə başlamışıq. Elə sabah kanal 3-də də bu barədə yəqin ki, geniş bir material gedəcək. İndi müstəqil jurnalistlərimiz də düzəldirlər, yenə də sağ olsunlar. Hə, yəni bu onu da izləyə bilərlər. İndi ya sabah ya bir gün çıxar. İndi əvəz
yaşayacak müəyyən qədər çalışdığımız qədər əvəzi belə deyək yaşadacağıq amma həqiqətən də o adam belə deyim həmişə hansısa bir yerdə çəkilişlərdə olanda aksiyada falan gözümüz həmişə onu axtaracaq. Başımız sağ olsun. İtiririk de görək nə olur. Allah rəhmət eləsin. Bəy, Teymur bəy üçün əlbəttə dəyərli izləyicilərim. Çətindir, artıq 3 il, 3 ildə aşağı yuxarı 3 il onun tabelində çalışır və bəz onun necə zəhmətkeş, yəqin ki, can yandıran iş olduğunu görüb, həm də bir insan kimi necə bir insan olduğunu görüb, yəqin ki, yox elə məhz ona görə Teymur bəy, yəni emosionaldır, bir gündür də yatmır, biz onu çox tutmayaq, Teymur bəy, efir vaxtımızın da sonuna gəldik. Mən sizə təşəkkür edirəm, Allah rəhmət eləsin. Ruh şad olsun. Teşekkürler, sağ olun. Sağ olun. Dəyərli izləyicilərimiz, Xalqla Bir Arada proqramının xüsusi buraxılışıyla, gecə buraxılışıyla sizin qarşınızda olduq. Çox sağ olun bizi izlədiyiniz üçün. Sağ olun, salamatla qalın. Görüşərik inşallah.